Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Səhər saatlarında Ukraynanın paytaxtı Kiyev'de güclü partlayış sesleri eşidilib. Ukrayna paytaxtının sakinlerini ve qonaqlarını korkudan güclü partlayış seslerinden dərhal sonra hava hücumu xəbərdarlığı elan edilib. Bir sıra partlayışların baş verdiği bildirilir. Təfərrüat hazırda məlum deyil. Öz növbəsində Kiyev Şəhər Hərbi Administrasiyası Rusiyanın şəhərə raketlərlə hücum etdiyini bildirib. Hədəf kimi infrastruktur obyektlərinin seçildiyi qeyd edilir. Kiyev meri Vitali Kliçko xəbərdarlıq edib. Dnepr rayonunda partlayışlar baş verib.